606 gün əsirlikdə olan Fərhad Fərhadovla bağlı iki hissəli müsahibəni yəqin ki, çoxlarınız izləmişsiniz. İndi isə video müsahibədə izləyicilər üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcəyik. Beləliklə, birinci hissədə müsahibədə Fərhad Fərhadovun əsgər yoldaşı İsrail Məmmədov təslim olmaqdan imtina edərək özünü gülləliyir. Yaralı vəziyyətdə olsa da İsrail Məmmədovu da düşmən digərləri ilə birlikdə əsir götürür. Lakin yaraları ağır olduğu üçün o əsirli həyatın elə ilk günlərində şəhid olaraq dünyasını dəyişir. Artıq bir nəfər orada qaldı, İsrail orada qaldı. Yo, İsraili də bağladılar, qandalladılar mənim qoruma. Yaralı halda. Qanı axır da, bunun qanı gedir da bir mağazin adamın qarnına gedən nə olar? Kroasiya bunu sürüyə-sürüyə gətdilər elə, qoydular, qandalladılar mənim qoluma, bunu çəkib apararsan. Elə ki, sürü-sürü gətirdi, bizi gətirdilər sonda da kameraya. Kameraya gələndə hələ gəlməmişik, bizi orada soyundurub, üst başımızı yoxlayırlar, nə var, nə yox. Bəlkə granat olar, limonka da, yəni onlar ata bilərlər, o ehtimalın üst başı yoxlayırdılar. O yoxlayanda dedim, bu da ölür də, bunu açın mənim qolumla, qandalı açın, da bu gedir. Burası eləncisi da onun ayırdılar mənim qolumla. Filmdə digər qaranlıq məqamlardan biri də düşmənin əlinə keçən Talih və Əlif adlı şəxslərin taleyidir. İzləyicilərimizin xahişini nəzərə alıb, xüsusi reportajımızda həmin şəxslərin sonrakı taleyinə də işıq salmağa çalışacaq. Fərhad Fərhadov deyir ki, Laçın rayonundan olan bu mülki şəxslər Əlif, Rasim, Talihlə əvvəlcədən gəlinmiş razılığa əsasən şəraitindən və işgəncələrin ağırlığından asılı olmayaraq, düşmənin əlinə keçən şəxs həyatları bahasına olsa da yolunu davam edən şəxs barəsində qarşı tərəfə məlumat verməyəcəkdir. Əslində, qaçış planının tərkib hissəsi olan bu razılıq onların istənilən vəziyyətə hazır olmalarından xəbər verirdi. Dəqiqliklə düşünülmüş bu plan işə yaradı da. Düşməndən qaçarkən Talih və Əlif ələ keçib işgəncələrə məruz qalmalarına baxmayaraq, onlar Fərhad və Rasimin yerlərini erməni hərbçilərinə nəinki söyləmir, hətta belə bir şəxsləri tanımadıqlarına düşməni inandıra da bildilər. Halbuki, həmin vaxt Talih və Əlifi Fərhad və Rasimin gizləndiyi yerdən cəmi bir neçə metr ayırırdı. Biz iki nəfər tutulubsa deyin iki nəfər, bir nəfər tutulubsa deyin bir nəfər idi. Bunları o qədər vurdular orada. Dedilər ki, yox, siz dörd nəfərsiz, bunlar deyir, yox, iki nəfər. Biz də işidirik, axı, yanınızdadır, özü də Azərbaycan dilində deyir. Bakılı ermənisidir, deyir ki, mən Bakıdanam, kişi kimi deyə, siz dörd nəfər idiniz. Azərbaycanda deyir, yox, biz iki nəfər idiniz. Dedi, tapılsa səni öldürəcək, dedi, bolu tapsız, taparsız. Mən nə bilim, biz iki nəfər, bunlar da çırpırlar demir. Yığışdılar bunları iki dənəni götürdülər, razılaşdılar iki nəfərdilər, çıxdılar, getdilər. Beləliklə, Fərhad Fərhadov əsir yoldaşı Rasimlə oradan qaçıb Azərbaycan tərəfinə keçə bilir. Əsirlikdən xilas olan Fərhad Fərhadovu qayıtdıqdan sonra Talih və Əlifin həyatı da narahat etməyə başlayır. Amma bir fikir onun qəlbinə təsəlli verirdi. Onların tezliklə Azərbaycan tərəfində olan erməni əsirlərlə dəyişdiriləcəyi barədə hələ əvvəllər danışıqlar aparılmışdı. Elə buna görə də düşmənin onları öldürmə ehtimalı da az idi. Günlərin birində həmin xəbər nəhayət ki, gəldi. Ondan sonra bu uşaqlarla, tutulan uşaqlarla əlaqədər sonradan xəbər tutdum ki, bunları da dəyişiblər. Çox sevindim belə də. Yəni, bir xəbər yox idi ki, nə oldu? Bizi onların da valideynləri nəcən gəlmişdi və bizim uşaqlardan hanı xəbər yoxdur. Dedim, belə-belə də yolda tutuldular, belədir. Sonradan eşitdim onların elə öz valideynlərindən ki, öyrəndim də, xəbər tutdum ki, dəyişiblər. Bunlar çox sevindim. Sonra da görüşdüm bunlarla. Bir-bir tapdım, görüşdüm.
Belə Fərhad Fərhadovun həbsdən qaçışı elə Fərhadın dağı yarması qədər böyük qəhrəmanlıq nümunəsidir. Əsirlik həyatını sizlərə təqdim etməkdə əsas məqsədimiz bu ağrılı, acılı yollardan keçən şəxslərin qəhrəmanlıq və əzmkarlıqlarını sizlərə təqdim etməkdir. Bizi izləməkdə davam edin. Xülasa girdim evə, eləncə də bu aləm töküldü. Yığışdılar. Deməli orada iki gün qaldım. Burada evimdə, Bakıda. Ay, gəldilər, ata, ana, hamı bütün maşınlarla töküldülər. Ki getməli kəndə. Da Bakıda da kimi, nə bilim, biri bir 4 dənə erkəyi gətirib. Orada da bir yığıncaq da dəhşət də. İzdiham da gəlib, gedən dolu. Xülasa məni yola saldılar cəmaat. Dedilər, yenə get ginəndə kətdə də gözləyirlər. Gəldi, bilirlər ki, kətdə sabah Fərhad gəlir. Gəlir, inan hamı yoldadır. Yollara çıxıb ki, deyirlər, bax bu dəqiqə. Onda da axı mobil telefon yox idi. Bir xəbər verələr ki, hə, gəlirik. Xülasa oradan kimsə xəbər vermişdi ki, çıxıblar yola. Hə, çıxıblar yola. Gəldi. Gəldi kəndə, girəndə gördü kənd nə kənd. Dolu adamla da, yəni başdan ayağa, ucdan tutma. İndi bizim də kənd ən böyük kətdir də. Qardaş, evə çatdım, nə çatdım. Bir izdiham vardı ki, heç inanmarsan ki, o qədər istəsən adamı yığasan, yığıla bilməz. Hamı sevincindən, hamısı. Bilirsən nə idi? Hamı gecə gündüz onda axı əsir düşən, ölən, biraz kətlərdən çox az olardı. Eləncə 18 gün mən eləncə o izdiham durmadan da tək bizim kənd cəmaatı gəlmədi. Cəllabadın özündən. Lənkəran, Masallı, Astaradan belə hardan eşitdilər, oradan da gəldilər.